الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد قال المصنف رحمه الله قوله تعالى لا إكراه في الدين قد تبين الرشد من الغي فمن يكفر بالطاغوت ويؤمن بالله فقد استمسك بالعروة الوثقى. Müəllif Şeyx Muhammed ibn Abdul Vahhab, Allah ona rəhmət eləsin, deyir ki, Allah Taala'nın Bəqərə surəsi 256-cı ayədə buyurduğu dində məcburiyyət yoxdur. Artıq haqq yol zəlalətdən seçilmişdir. Kim tağuta küfr edərsə və Allaha iman edərsə, qırılmayan möhkəm bir ipdən yapışmışdır ayəsində. Şeyx Ubeyd şərh verərək deyir ki, قال الحافظ ابن كثير رحمه الله Hafiz ibn Kəsir, Allah ona rəhmət eləsin, demişdir. لا تُكْرِهُ أَحَدًا عَلَى الدُّخُولِ فِي دِينِ الْإِسْلَامِ Heç kimi İslam dininə girməyə məcbur eləməyin. فَاِنَّهُ بَيِّنٌ وَاضِحٌ جَلِيٌ دَلَائِلُهُ وَبَرَاهِينُهُ İslam dininin dəlilləri, burhanları açıq aydındır. لا يَحْتَاجُ إِلَى أَنْ يُكْرَهَ أَحَدٌ عَلَى الدُّخُولِ فِيهِ Kiminsə ona daxil olmasına, məcbur edilməsinə ehtiyac yoxdur. Bəlmən hədəhu Allahu lil-İslami və şərəha sadrahu və nəvvara basirətəhu dəxələ fihi alə beyinə. Allah Taala kimə hidayət verərsə, kimin qəlbini genişləndirərsə, bəsirətini nurlandırarsa, o, açıq aydın dəlil üzərində İslam'a girər. Və mən əmə Allahu qalbəhu və xətəmə alə səm'ihi və basarihi فَإِنَّهُ لَا يُفِيدُهُ الدُّخُولُ فِي الدِّينِ مُكْرَهًا مَقْهُورًا Kiminsə ki, Allah, kimsə ki, Allah onu kör eləyib, onun qəlbini kör eləyib, onun qulağını, gözünü möhürləyib. Bu kəsə İslam'a məcbur olaraq, yəni zorla girməsi heç bir fayda verməyəcək. وَذَكَرَ رِوَيَاتٍ فِي سَبَبِ نُزُولِهَا Sonra İbn Kəsir bu ayənin nazil olmaz səbəblərinə aid olan rəvayətləri nəql eləyir. Ən İbn Əbbəs radiyallahu anhuma qal nəzələt fi rəculin minəl ənsari min bəni Səlim ibn Əuf yuqalu ləhul Hüseyni İbn Əbbəs radiyallahu anhuma deyir ki, bu ayə ənsardan olan bir kişi barədə nazil olub Səlim ibn Əuf qəbiləsindən olan Hüseyni deyilən bir kişi barədə nazil olub kənə ləhu binəni nəsraniyyən وكان هو رجلا مسلما فقال للنبي صلى الله عليه وسلم الا استكرههما فانهما قد ابيا الا النصرانيه فانزل الله فيه ذلك deyir ki həmin kişinin iki oğlu var idi xristian idilər iki xristian oğlu var idi o özü isə müsəlman bir kişi idi və o peyğəmbər sallallahu alayhi və sallamə deyir ki Bəlkə onları məcbur eləyim. Çünki onlar, yəni, yalnız nəsraniliyi, xristianlığı qəbul edirlər. İslamı qəbul etməkdən boyun qaçırırlar. Və Allah Taala bu ayəni nazil elədi. Sümmə qalə və qavluhu lə ikrahə fiddin qəd təbəyyənə rüşdü minəl qəy fəmən yəqfur bit tağuti və yu'min billəhi fəqəd istəmsəkə bil urvatil vüthqə lən fissamə ləhə və Allahu səmiyun əlim. Sonra İbn Kəsir deyir ki, bu ayəni zikr edir. Yəni, dində Məcburiyyət yoxdur, artıq düzgün yol zəlalətdən ayrılmışdır və kim tağuta küfr eləyərsə, Allaha iman eləyərsə, artıq qırılmaz, möhkəm bir ipdən yapışmış olur. Allah eşidəndir, biləndir. Ey mən xalə'əl əndədə vəl-əvthənə və mə yər'u iləyhi şeytanu min ibadəti kulli mə yu'bədu min dunilləh və vəhədə Allaha fəəbədəhu vəhdəh və şəhidə ən lə iləhə illə huvə Fəqəd istəmsəkə bil urvətil vüthqa. İbn Kəsir deyir ki, bu ayənin mənası odur ki, kim bütlərdən əl çəkərsə və şeytanın Allahdan başqa ibadət olunan şeylərə dəvət etməsindən əl çəkərsə, boyun qaçırarsa. Yəni, şeytan dəvət edir ki, Allahı yox, başqalarını ibadət edin. Və kim buna razı olmazsa, bunu tərk eləyərsə və yalnız Allaha ibadət edib onu təkləşdirərsə, və şahidlik eləyərsə ki, Allahdan başqa haqq məbud yoxdur, o nədir? Fəqəd istəmsəkə bil urvatil vüthqa. Möhkəm bir ipdən yapışmışdır. Ey fəqəd səbətə fi əmrihi və
واستقام على الطريقة المثلى والصراط المستقيم. Möhkem ipten yapışmıştır ne demeydi? Yani dininde sabit kadem olmuştur ve en efsel olan yolda istikamet tutmuştur. Yani düzgün yolda olmuştur ve sıratul müstakimde sabit olmuştur. وشبه ذلك بالعروة الوثقى التي لا تنفصم فهي في نفسها محكمة مبرمة قوية وربطها قوي شديد. Ve bunu Allah Teala kırılmayan bir ipe benzedir. Çünkü o ip özü özlüğünde de möhkemdir ve onun bağlaması da nedir? Möhkemdir, güclüdür. ولهذا قال فقد استمسك بالعروة الوثقى لا انفصام لها والله سميع عليم. Ona göre Allah Teala buyurub ki o kırılmayan ipten yapışmıştır. Allah eşidendir, bilendir. قال مجاهد فقد استمسك بالعروة الوثقى أي الإيمان. Mücahid bu ayənin təfsirində demişdir ki, möhkəm ipdən yapışmışdır, yəni imandan. Və qala Suddi huval İslam. Və qala Said ibn Cübeyr və Dəhhak, yəni la ilahe illallah. Suddi demişdir ki, bu İslamdır, yəni möhkəm ip İslamdır. Said ibn Cübeyr və Dəhhak isə demişdir ki, bu la ilahe illallahdır. Və an Anas bin Malik bil urvatil vusqa el-Qur'an. Anas bin Malik radiyallahu anhu demişdi ki, möhkəm ip Qurandır. Və an Salim ibn Əbil Cəd qala huvəl hubbu fillah vəl buğdu fillah. Salim ibn Əbil Cəd isə demişdir ki, möhkəm ip Allah üçün sevib, Allah üçün nifrət etməkdir. Və kullu hədihil əqvali sahihətun və la tənafiyə beynəhə. Və İbn Kəsir deyir ki, deyilən bütün bu qövrlər səhihdir, onların arasında ziddiyat yoxdur. Qala rahiməhullah وهذا معنى لا إله إلا الله قلت يوضح المراد منه تفسير ابن كثير للآية. Sonra müəllif Şeyx Muhammed ibn Abdülvahhab deyir ki, bu la ilahe illallahın mənasıdır. Və Şeyx Ubeyd də deyir ki, və bu mənanı İbn Kəsirin qeyd elədiyimiz təfsiri izah eləyir. قال المصنف رحمه الله وفي الحديث رأس الأمر الإسلام وعموده الصلاة وَذِرْوَةُ سَنَامِهِ الْجِهَادُ فِي سَب۪يلِ اللّٰهِ. Və sonra da müəllif deyir ki, rahimahullah, hədistə gəlir ki, dinin başı İslamdır, dirəyi namazdır, onun ən uca nöqtəsi isə Allah yolunda cihaddır. Sonra Şeyx Muhammed ibn Abdülvahhab deyir ki, وَاللّٰهُ أَعْلَمْ وَصَلَّ اللّٰهُ عَلَى مُحَمَّدٍ وَآلِهِ وَصَحْبِهِ وَسَلَّمْ. Sözünü burada bitirir, kitab burada bitir. Müəllifin risaləsi deyir ki, ən doğrusunu bilən Allahdır. Allahın salavatı və salamı Muhammedin sallallahu aleyhi ve sellem, onun ailəsinin, səhabələrinin və ardıcıllarının üzərinə olsun. Yəni bununla Şeyx Muhammed ibn Abdülvahhab kitabı bitirir və Şeyx Ubeyd də sonda deyir ki, fil hadisi ra'sul amri ey el-amru allazi yasluhu bihi halul insani fi dunyahu və ukhrah. Hədisdə keçən bu işin başı, yəni dinin başı, yəni insanın həm dünyada, həm də axirətdə halını yaxşılaşdıran işdən gedir söhbət. Yəni, belə deyək də, dindən gedir söhbət ki, dinin başı nədir? وَعَمُودُ الْإِسْلَامِ أَصَّلَى فَهِيَ سَنِ الْأَرْكَانِ بَعْدَ الشَّهَادَتِينَ. İslamın dirəyi isə namazdır və o da bilirsiniz ki, şəhadətdən sonra İslamın rükunlarından ikincisidir. وَدِرْوَةُ سَنَامِ الْإِسْلَامِ الْجِهَادِ وَالْمَقْصُودُ هُنَا جِهَادُ الطَّلَبِ. Və İslamın ən uca zirvəsi isə nədir? Cihaddır. Və burada nəzərdə tutulan cihad tələb cihadıdır. Yəni hücum cihadıdır. Bununla da şeyxin şərhi də sona yetir. Və sonda Şeyx Ubeyd kiçik bir xatimə də yazıb kitaba. Yəni burada kitabın adını qeyd eləyib və nə zaman bu kitabı yazdığını qeyd eləyib. Və bununla da bizim dərslərimiz də bitir. Allaha həmd olsun ki, O bizim müvəffəq elədi ki, bu dərsləri bir yerdə tamamladıq. Allahdan istəyirəm ki, Allah da hamımız üçün faydalı eləsin və bizi öz yolunda daim elm tələb eləyən, onun dinini öyrənən qullarından eləsin və bizi bağışlasın, bizə rəhm eləsin, bizi ən uca cənnətlərinə sorğu-sualsız daxil olan qullarından eləsin. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyinə Muhammed.